Kanka almaklarmış oldu çünkü biz internet sayfalarından bile o kadar meşgul olmak, bile jurnal meşgul olmak, yani o kadar elanı baktığımız olmuyor. Biz kendisinden en çok sahibine meşgul olmuşuz. Ve yani fikirler gidip namzetlerine bağlı. Bu da benden evvel danışan yoldaş düzgün gelgelerde burada kohumluk meselesi yok. Adaletli oyun sonucunda ben böyle cuman edeyim ki zevnerler benim de ses tepkiyeceğim. Hem pedagoji kalitemi yükseleyen müəllimlerimiz, hem teknik işçilerimiz, yeni de siz ses tepkiyeceğim, sınav kanalında bir ortak var. Yani əziyyətidir, bir mantık gibi əziyyətli çəkmişik, məşk edən şey, istedadımız var o başta. Ama bu yarışda beynəlxalq arenaya çıkmak için de müəyyən vəsait lazımdır. Vesaire, məşkilər üçün də vesaire var. Buna bizden ki, Adem Məlimə, Ələsət Məlim vasitəsi ilə xaric edilmişik. Adem Məlimdə heç vaxt bizi sala qarşı, yəni bizi vəziyyətdə qoymayıb. Bizə həmişə vəşahat ayırıb, biz də geçmişik, ölkəmizi layiqimizə təmsil edilmişik və yümrümüzü, bayrağımızı yüksətmişik. Bunda mən və mənim qardaşım dərs oturduğum, yanında oturan Ramil Məlim, bunların hamısına Adem Məlim dəstək olur. Ondan əlavə təhsildə, incə sənətdə, bir çox yerlərdə, rayonda və şeylərdə kim baxsın, döyüksə, hamısına, yəni mən ən azı tanıdıqlarından Adem Məlim dəstək olur. Buna görə təşəkkür edirəm və bunu deyirəm ki, yəni bunu mənə eləyir. Düz ama bu şəxsi deyil. Çünki bugün mənə eləyən, sabah burada kimin çox övladın bir istedarı varsa təhsil sahəsində və ya hər hansı bir sahədə qapını döyəcələr, mən deyirəm ki, həmən o insana verilir. Belə bir misal var, bir çörəyi ver, çörəkçiyə bir dənədən artır. Yəni bu söz deməkdən məqsədim var, yəni özünüz yəni gördünüz ki, Azər müəllimin öz intellektual səviyyəsi ilə, öz iş başarığı ilə, siyasəti ilə və gördüyü işlərlə, mərhəməti ilə, yəni hər bir insana bir nümunə olacaq bir insandır, həqiqətəndir. Və bugün orada biz onun gördüyü işlərdən kişilik bir hissəsini gördük. Burada göstərilmədir, başqa kəsəri göstərilmişsə, ona bəlkə də düzdür, 3 saat vaxt lazımdır. Və mən belə deyərdim ki, hər hansı bir populist deputat Azər müəllim gördüyü işlərin 10%-ini görsə, bunu çox gözəl, bəzək-düzək vurub, mətbuatda, televiziyada, hər yerdə o özgür gəlir, o qədər bunu deyərdir ki, ictimaiyyətdə deyərdir ki, bu adam gövdə boyda iş görürdü. Yəni, Azər müəllim öz işini gözə soxan döyür, deyəndə döyür. Mən bugünkü çıxışımda Azər müəllimin mərhəmət tərəfindən Bütün zəlzələ dövrünü, əzələ Azər müəllim, sizin və sizdən gələn bütün qonaqları kənd cəmatı adından salamlayıram. Sizə bu işdə uğurlar arzulayıram. Kəndin, dedi, indi çoxunun da ürəyinə olar deməyə istəməyən bir iki məsələyə toxunmaq istəyirəm Azər müəllim. Ən bəlalı işi kəndin içməli suyudur, sudan çıxır. Bu dəqiqə su bulanır, bir adiyyat, heç bir evdə su yoxdur. Bir dənə 60-cı illərdə çəkilən kəndin, bu köhnədir. Bir də əhalimizin sayı artır, aşağı doğru kənd uzanır. Mən elə o icrada işləyəndə də bu məsələni demişdim. Bizə heç olmasa bir, iki dənə, bir dənə də olsa artıran buyursun. Həm kəndin aşağı hissəsinə içməli su verilər, həm də suvarma suyundan istifadə edilir. Bir də Azər müəllim, bu kəndimizin gözəl 240 şagird yerlik məktəbi, 59 şagird. Gənclərimiz hamı, siz bayaq sorunuz. Səhv burada, bütün resmin burada bir sualı ki, nəyə görə bütün məktəb fikirli? Bilmirəm, biz bu kəndə olan sayı bir həftə yazdıq, 120 şagird yerli. Fövqəli Adalar Nazirliyi dedi, yox, 240 şagird yerli. Sağ olsun, dövlət, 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 gözəl bina. Deməli, tam qanunda məsələni qaldırdı, tam qanunda unutun demək, iş yerlərlə bağlı. Bugün regionlarda bir problem var, bilirsiniz. Deyək ki, böyük şəhərlərdə qalanın orta kəndini tapmaqdadır. Və böyük şəhərlərdə tələbat var ki, regionlardan gedirlər, işləyirlər. Yəni, tələbat olmasa idi, deməli, gedib iş tapmaq zor, yerindən gedirlər gəlir. Qaz sadəcə hər bir müəssisənin, belə deyək də, bir qurulmasında, öncə bilirsiniz, bir biznes plan olmalıdır. Biznes plan nədən irəli gəlir, əsasları nədir? Hər bir müəssisənin
Birinci ham mal, yani bu eğer istehsal olsa. Evet. Birinci nöbete ham mal bunun yanında olma. Bu büyük şartlardan biri. İkinci logistika dediler, yani nakliyat. Bu mesele eksporta yönelmelidir. İlk nöbete onu planlaştığında, layihələşdirəndə sən onu eksporta yönəlmə edərsən ki, daxili bazara işləyən məhsulun üçün uzun ömrü olmayacaq. 3 dənə, 5 dənə, Azərbaycanlı bir adam gördük, bir yaxşı məhsul vurdu, yaxşı işləyir, 5 dənəsini açacaqlar, sonra rəqabət olur. Eksporta yönəlmə edərsən. Bizim qal həm, belə deyək, xammal baxımından, həm logistika, nəqliyyat baxımından biraz aralıdır. Yəni, bu məhsul hər zaman uzacaq. Deyək ki, məsələn, bir istehsal şirkəti, təbiyyətlə bağlı olmayan bir şey olsun, nə bilim, paltarlayan paraşüt olsun, nəsə də bir şey fikirləşir. Onun xam malı, buranın xam malı, biz bunu artıq, indi deməyən vəzbəki düzdür, artıq fikirləşirik bu. Kəndlərdə olmayacaq təbii ki, o, rayonda elə bir yerdə olacaq ki, kəndlərdən, amma kəndlər də ona cəlb olunacaq. Bir müəssisə tikməlisən ki, kəndlər ona cəlb olunsun. Bu nədir? Deməli, biz ki, bütün dünyada da bir ekonomik təmiz məhsullar çox qiymətləndirilir. Eyni məhsulun, adicə pomidorun İngiltərədə ya Belçikada girirsən mağazaya, eyni pomidordur. Baxırsan, bir günə seçilir, birinə yazır ekolojistəniz, birinə yazır adi pomidor, 50% qiymət ondan bağlıdır. Amma təbii ki, o sertifikatı var, hansısa təbii ki,